ki, neymə lazımdır? Deyə ki, heyf ola mənim dostum bu səhv elədi, gecə narahat yata, ki, sabah bir dənə fürsət tapım, gedim dostuma deyim ki, dostum, sənin bu səhvün, sənin bu nöqsanın, sənin bu qəflətün səni zəlalətə apara bilər, sənin nakamlığa apara bilər. Allah təbarəkə və təala dostluğu bizim üçün vəsf eləyir. Ulaikə həsunə rəfiqan. Nə gözəl dostluqdur bu dostluq ki, adam peyğəmbər, siddiq, şəhid və salih bəndələrlə dostluq eləsin. İndi hardadır o insanlar ki, ya insanlara televizyon, radiyolar, qəzətələrdə şərait yarada siddiqləri, şəhidləri, salihləri və ənbiya mərifəti məqamına malik olan dostları bizim üçün aşılasın. O dostların sifətin bizə bəyan eləsin. Dostuda bir neçə xüsusiyyət olar ki, Allah onu dost tanıyıb. Dostun bir neçə xüsusiyyəti vardır ki, Allah bu xüsusiyyətləri həqiqi Allah dostlarında görür. Birincisi, dost özünə rəva bildiyini dostuna rəva bilər. Xalisən lillah, tək tənha evində, balalarından, ailəsindən, atasından, anasından, bacısından, qardaşından tamamilə ayrılır. Tək Allahla özü öz arasında razı niyaz eləyir. Özünə məsləhət bildiyini dostuna məsləhət bilər. Özü utandığı şeydən dostuna çalışar ki, utansın. Həqiqi mənada ya. Özü istəyir ki, ya öz aburusu qorunsun, çalışa ki, dostunun aburusun qorusun. Özü istəyir ki, ya öz evladı doğru düzgün yola getsin, çalışa ki, dostunun da evladı doğru düzgün yola getsin. Özü istəyir ki, ya öz eybindən birdən daha indi hamımızın eybi vardır, eybsiz Allahdır. Eyb yəni günah yəni. Başqa məna yox. Yəni, günah, nöqsan Allah yanında qüsurludur bunlar. İstəyir ki, ya onun nöqsanını, qüsurunu deyən olmasın, çalışa ki, dostunun da qüsurunu bilməsin. Allah təbarəkə və təala buyurur ki, müminlər, dost olun bir-birinizlə, amma bu cürlə dost olun bir-birinizlə. Bu cürlə bağlı olun bir-birinizlə. Ulaikə həsunə rəfiqa. Nə gözəldir belə dostluq. Nə mehribandı belə dostluq. Ardıca buyurur ki, zalikə fadlun minallah. Belə dostluğu Allah adama əta eləyər. Adam özü öz başına bu dostluğa yələnə bilməz. Zalikə fadlun minallah. Bu dostluq Allahdan olar ki, və kəfə billahi əlima. Kifayətdir ki, onu Allah bilir. Allah təyin eləyən dostlar bizə kifayətdir. Allah tanıttıran dostlar bizə kifayətdir. Allah istəyən dostlar bizə kifayətdir. Allahla dost ya düşmən olan dostlar bizə lazım deyil. İmam, yəni rəhbər, yəni öndər. İmam sözünün tərcüməsi rəhbər və öndər. Yəni nəzarətçi, yəni nazir, yəni baxan, yəni müraqib eləyən, xəlfə, adın nə qoyursan qoy ki, məclisdə xəlfə olmasa görürsən, nizam intizam necə pozulur. Yəni, o işə nəzarət eləyən İmam əleyhissalam Allah təbarəkə və təala tərəfindən təyin olunurdu ki, insanları həqiqətə riayət etməkdə nəzarətçi eləsin. İnsanın elmi çatmaya, insanın bəzi halda mərifəti çatmaya, insanın bəzi halda səbri çatmaya, bəzi halda insanı aldadalar, bəzi halda insanı qəflətə salalar, imam nəzarət eləyir qıraqdan. Deyir, ha insan, bax, burada səni aldatdılar, ayıl. Burada sən gerək bu sözü deyəsən, burada gerək sükut eləyəsən, burada gerək Allah qanunlarını müdafiə eləyəsən, burada gerək boşlu-boşuna qoyasan, hətta sənə qarşı haqsız da olsalar, deyir insan, sən onu bağışlamalısan. İmam yəni bu, Allah qanunlarına həqiqi mənada nəzarət eləyən. Əgər Allah qanunlarına nəzarət eləyən kimsənin, bəşəriyyətin ehtiyacı varsa, Allah qanunlarının da qoruyucusu Allah tərəfindən təyin olunmalıdır. Allah tərəfindən təyin olunmalıdır ki, o Allah qanunlarını qorumalıqda səhv eləməsin. Heç bir səhv eləməsin. Və əgər Allahın qanunlarını qoruyan bəndə, qanunları ona görə qoruyur ki, İnsanlar arasında ədalətsizlik olmasın, haqsızlıq olmasın. Balam, sənin 30 dənə, 40 dənə qoyunun vardı,
pulum var, imkanım var, örş almısan, otlaq almısan, qoyunlarını otarmaqlıq üçün sənin otlağın vardısa, mənim ixtiyarım yoxdur ki, sənin otlağına daxil olum. Sən demə ki, bu dünya malıdır, dünyada qalıcı. İcazə almadan onun otlağına daxil olmağa sənin ixtiyarın yoxdur. Digərinin dükanı vardı. Dükanda malı madarı vardı. Bu mal madarı satıb, əlində pul eləyib, ailəsini və özünə məxsus olan insanları dolandırırsa, mənim ixtiyarım yoxdur ki, onun malını göz tikim. Və İmam əleyhissəlam Allah tərəfindən ictimai, iqtisadi, siyasi, əxlaqi, irfani qanunları təsbit eləyir. Sonra da özü nəzarət eləyir ki, baxım görüm kim, hansı sahədən Allahın qanunlarını pozur. Əgər belə bir imamı öldürürlərsə, əgər belə bir imamı aradan aparırlarsa, əgər belə bir imama zülm eləyirlərsə, əgər belə bir imamın məktəbi ilə düşmənçiliyi eləyirlərsə, mənası budur ki, insanlığı öldürürlər. İnsanlıqla düşmənçiliyi eləyirlər, insanlığa aid olan bütün haqq ədaləti aradan aparırlar. Ona görə də Allah təbarəkə və təala imamlara və siddiqlərə və salihlərə və ənbiyalara yas tutmaqlığı bizə vacib eləyibdir. İndi bugün sabah eşidəcəksən ki, zəncir vurmağı da qadağan elədilər. Biraz cəsarətlənsələr, eşidəcəksən ki, daş sinə vurmağı da qadağan eləyib. Eləyə bilməyəcəklər, ha? Bunlar boş-boş söhbətlərdir. İmam Sadiq ağa buyurur ki, Əlhamdülillahilləzi cəələ əədəina minəl xüməqa. Həmd olsun Allahın izzəti cəlalına ki, bizim düşmənlərimizi axmaqlardan qərar veribdir. İmam Cəfər Sadiq ağanın sözüdür. Allaha həmd sənalar olsun ki, bizim düşmənlərimizi axmaqlardan qərar verdi. Əgər əqli yolla, məntiqi yolla, irfani yolla, elmi yolla, nə yolla araşdırırsansa araşdırgınla, sübut olunur ki, bu kainatı Allah yaradıbdır. Əgər Allah yaradıbsa, belə bir nizam intizamı yaradan Allah insanlıq qayda qanununu da dərhal yaradmalıdır. Əgər yaradmasa Allaha nöqsan gələr. Necə yəni, bu cür nə sən nizam intizam yaratdın, qalaktikalar yaratdın, atmosferə yaratdın, 18 min aləm yaratdın, ancaq bir dənə insana qayda qanun yazmaqlığı, qayda qanun yaratmaqlığı unutdun. Bu Allah olmaz. Bu konstitusiyalarda tapılar, Allah konstitusiyasında tapılmaz belə bir şey. Əgər Allah təbarəkə və təala insanlara aid olan qayda qanun qoyubsa, yazıbsa, görək Allah onun nazirini də qoysun, nəzarətçisini də qoysun. Bu nəzarətçinin adı imamdır. İstəsən də bu var, istəməsən də bu var. Düşmənçilik eləsən də var, eləməsən də var. Nə qədər ziddinə təbliğ aparsın, nə qədər əleyhinə təbliğ aparsın, nə qədər çalışsın ki, imam yolunda əza saxlayan, sinə vuran, nohu oxuyan, zəncir vuran, döşünə döyən, ağlayan, pis yoldadır, cəhalət yolundadır, geridə qalmaqlıq yolundadır, özvi rüsva eləyirsən, özün biyabır olursan, özün itib aradan gedirsən. Çünki bütün dünyanın qayda qanunlarında, bəşəri qayda qanunlarında təsbit olunubdur ki, bir dənə hakim, bir dənə dövlət başçısı dünyadan gedərsə, dərhal onun dünyadan getməliyi insanlara elan olunur və o günü matəm elan olunur. Əgər matəm pisdirsə, sən niyə matəm elan eləyirsən? Və bütün dünyanın qayda qanunlarında sabit olunubdur ki, millətlərə, ümum bəşəri xalqlara nicat verənlər milliyyətindən, irqindən aslı olmayaraq nicat verici bir dənə simvol kimi tanınır. Necə ki, 70 il leylini məsələn üçün öz dünyalarında bütün bu əqidəni qəbul eləyənlər hamı rus deyildi ki. Bunun Azərbaycanlısı, bunun özbəyi, bunun tatarı, bunun xaxolu, hamı bunu öndər qəbul elədi. Əgər 500 il davam eləsəydi, 500 ildə bunu öndər tanıyacaqdılar. Viladət günündə bayram eləyəcəkdilər, vəfat günündə hüzün mərasimi keçirdi. Çün əqil bunu tələb eləyir. Qanun insanın düşüncəsi, insanın təfəkkürü bunu tələb eləyir. Necə ola bilər ki, ya Allah tərəfindən təyin olunmuş həqiqi rəhbər, həqiqi imam, həqiqi bəşəriyyətin qanunlarını
məsuliyyətini öz öhdəsinə götürmüş kimsə üçün millət əza saxlamasın, millət matəm eləməsin, millət yas saxlamasın. Bəs əlhamdülillahilləzi cəalana, cəalə ə'dəina minəl-hüməqa. Həmd olsun o Allaha ki, bizim düşmənlərimizi axmaqlardan qərar veribdir. Allah təbarəkə və teala İmam Hüseyn ağanın əli ilə, İmam Hüseyn ağanın şəhadəti ilə, İmam Hüseyn ağanın məktəbinin sabit qədəm qalmaqlığı ilə bəşəriyyətə nicat verir. Allah subhanahu və teala o şəhidlər, o ənbiyalar, o siddiqlər, o salihlər ki, Allah yolunda doğranıblar, əziyyət çəkiblər, zülmə məruz qalıblar, ancaq həqiqəti insanların zehnində cilvələndiriblər, onların haqqında buyurur ki, وَمَنْ يَعَزِّمْ مِنْ شَعَائِرِ اللّٰهِ Hər kəs ki, Allahın şiarını əzəmətli tutsa, وَهُوَ مِنْ تَقْوَ الْقُلُوبِ O, qəlbinin təqvalı olmağına dəlalət eləyir. Başqa ibarə ilə desək, qəlbi təqvalı olanlar, Allahdan qorxanlar, insanlığa azacıq yaxın olanlar, Allaha aid olan şiarı əzəmətli tutarlar. Yəni, sinə vuranda əzəmətli sinə vurarlar. Mərsiyə oxuyanda əzəmətli mərsiyə oxuyarlar. Hüseyn vay deyəndə əzəmətli Hüseyn vay deyərlər. Ya Hüseyn vay Hüseyn deyəndə əzəmətli deyərlər ki, ondan əzəmətli olmasın. Çünki İmam Hüseyn ağa Allahın ən böyük şəaridir. İmam Hüseyn ağa Allahın ən böyük vüqarıdır. İmam Hüseyn ağa Allahın ən böyük nidası və zalimlərin gözünə tikilən ən böyük tikandır. İmam Sadiq ağa yenə də buyurur ki, İnnallaha qəyurun və yuhibbu kullə qəyur. Allah təbarəkə və teala qeyrətlidir. Və hər o kəs ki qeyrətlidir, Allah onu sevir. Allah birinci özü qeyrətlidir. Özü də qəyur, yəni çox-çox qeyrətli. Yəni, misli görünməyən qeyrətli. Xayir, qeyrət sahibinə deyərlər. Amma qəyur, yəni həddi hüdudu bilinməyən bir dənə qeyrət. Və yuhibbu kullə qəyur. Və hər o kəsdə ki, bu qeyrət vardır, Allah onu sevir. Və mən qeyrətəhu harraməl fəvaiş. Hər kəsin qeyrəti olsa, Allah onu fəhşav-ı münkərdən uzaq eləyər. Hər kəsin zatında qeyrət olsa, hər kəsin zatında, əxlaqında, xasiyyətində, xüsusiyyətində, davranışında qeyrət olsa, qeyrət qayda qanunlarına riayət eləsə, Allah onu fəhşa günah eləməyə qoymaz. Allah imkan verməz. Allah onunla ticarət eləyir. Deyir, mənim bəndəm, sən qeyrət qayda qanunlarına riayət eləcəksən, mən sənə söz verirəm ki, burada cəbri lütfimdən istifadə eləyəcəksən. Qoymayacam səni günah eləyəsən, qoymayacam səni fəhşaya düşəsən, qoymayacam səni alçaldan günahlar səndən baş versin. Əksinə sənə yaraşan günahları sən eləyərsən, sənə yaraşmayan günahları səndən sadır olmağa qoymayacam. Ən böyük qeyrət Həzrət-i İmam Hüseyn ağadır. Allahın ən, sağır Allah rivayətdə elə-belə gəlməyib deyə Allahın qanı və canı. Ziyarətdə oxuyuruq ki, Əs-səlamu əleykə ya sağır Allah. Salam olsun sənə, ey Allahın qanı və canı. Allahın nə qanı yoxdur, nə canı yoxdur. Amma ibarə baxımından, zihin baxımından, təfəkkür baxımından, maddə aləmindəki insan, maddə beyni olmadan heç zat düşünə bilməz. Allah deyir ki, mənim bəndəm Hüseyn yanı budur, Hüseyn məndən ötürü budur. Hüseyn mənim qeyrətimdir, Hüseyn mənim hər şeyimdir. Hüseyn əleyhissəlamın ziyarəti, matəmi, viladəti, əzadarlığı, hər o şey ki Hüseyn əleyhissəlama məxsusdur, Allahın qeyrətidir. Və hər kəsdə bu qeyrət olsa, Allah onu zəlil olmağa qoymaz. Əksinə, Allah onun bütün törətdiyi günahları bir Allah kimi bağışlayar. Çün Allah ərhəmən rahimindir, Allah qudrətlidir. Amma əksinə Hüseyn əleyhissəlamın məktəbinə müxalif olanlar, Hüseyn əleyhissəlamın məktəbi ilə ziddiyyət təşkil eləyənlər və bu əzəmətli məktəbi, bu əzəmətli irfanı və əxlaqi keyfiyyətləri özündə toplayan aliliyi, əgər insanların əlindən alırlarsa, insanları bu alilikdən, bu əzəmətdən, bu qüdrətdən uzaq saxlayırlarsa,
Allah onları fəhşa və münkərlə məhşur eləyər. Ulaikə əshabun nar, hum fihə xalidun. Onlar əbədi cəhənnəm əhlüdürlər və həmişə də cəhənnəmdə qalacaqlar. Allah təbarəkə və təala dünya və ahirətdə bizi İmam Hüseyn ağadan ayrı salmasın. Allah təbarəkə və təala cəmaatımızı, xalqımızı, millətimizi həqiqi İmam Hüseynin qeyrətini çəkən insanlardan qərar versin. Allah təbarəkə və təala bizim ruhiyyəmizi, bizim damarımızda axan qanı İmam Hüseyn ağanın adı ilə devrələtdirsin inşallah. Allah təbarəkə və təala bu hüseynçiliyi, bu əzadarlığı, bu məhəbbəti, bu eşqi daha da bizim üçün artıq eləsin inşallah. Və Allah heç zaman Hüseyn məhəbbətini bizdən almasın inşallah. Allah təbarəkə və təala İmam Hüseyn ağanın gözəl və şanlı adı ilə, namuslu adı ilə bizim namusumuzu hifz eləsin. Və bizi İmam Hüseyn ağaya təkcə eləməkliklə zalimlərin müqabilində müqavimət göstərən hüseynçilərdən qərar versin inşallah. Allah İmam Hüseyn ağanın əli ilə xəstələrimizə şəfa versin. İmam Hüseyn ağanın əli ilə zindanda olanlarımızı azad eyləsin. İmam Hüseyn ağanın əli ilə qəlblərimizi bir-birinə raufu mehriban eyləsin inşallah. Dualarımızın dərəcəyi qəbuluna xatir, Həzrət İmam Hüseyn ağanın məktəbində adımızın səhv-zəbt olunmağına xatir 3 dəfə ucalı salavat zikr eləyək.